Aksu'da 8 noyabr Zəfər gününün 1-ci il dönümü ilə əlaqədar səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Aksu rayon şöbəsinin təşkilatçılığı ilə konfrans keçirilib. Aksu'da 8 noyabr Zəfər gününün 1-ci il dönümü ilə əlaqədar səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Aksu rayon şöbəsinin təşkilatçılığı ilə konfrans keçirilib. İlk öncə konfrans iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsi önünə tər qərənfillər düzüb ruhuna dualar oxuyub. Tədbirdə Aksu rayon icra hakimiyyətinin başçısı, səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Aksu rayon şöbəsinin rəisi, şəhid ailələri, qazilər və rayon ictimaiyyəti nümayəndələri iştirak edib. Tədbirdə çıxış edənlər 4 günlük vətən müharibəsində Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında xüsusi şücaət göstərən igid və cəsur vətən oğullarının göstərdikləri misilsiz qəhrəmanlıqdan söhbət açıldı. Aksu rayon icra hakimiyyətinin başçısı çıxış edərək bildirdi ki, şəhidlərimizin ruhu bizim üçün çox əzizdir. Bugünkü qələbəni bizə yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyərək şəhid analarına dərin minnətdarlığımızı bildiririk. Qarabağ müharibəsində Aksu'dan 29 nəfər şəhid olub, 15 nəfər yaralanaraq qazi adını alıb. Ümumilikdə rayon üzrə vətən müharibəsində 540 nəfər Aksulu iştirak edib. Cəmilə Nəsirqızı, Rafiq Həsənov, İlçin Məlikov, Dünya TV.